Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Xatun Əliyeva sosial mediada paylaşım edib. Stilist qardaşı Balaşın vəfatı ilə hələ də barışa bilməyən müğənni Instagram hesabında onun videosunu paylaşıb. O paylaşımına bu sözləri qeyd edib. Kaş sən yaşayan yeri görə bilərdim. Ölənlə ölmək olsaydı, mən səninlə birgə ölərdim, Balaş. Ölməkdən də betər yaşayıram sənsiz. Allah belə məsləhət bildi. Üsyan etmirəm, amma içimin işığı sönüb. Hər kəsdə sənin üzünü görürəm. Hər yerdən sənin səsin gəlir. Hər tərəfdə sən varsan. Sənə çox ehtiyacım var.